Ukrayna üçün bu summit çox vacibdir, çünki Pyotr Poroshenko ölkəsinin dərdini danışmaq üçün əsl fürsət əldə edib. Gələn görüntülərdən də aydın görünür ki, qərb dövlətləri bu məsələdə sonuna dək Ukraynanın yanında olacaqlar, amma hansı formada bax bu hələlik bəlli deyil, çünki hər ötən gün Ukrayna daha bir zərbə alır. Ukraynada gərginliyin azaldılması üçün Rusiya lazım olan bütün adımları atır. Bu sözləri ATƏT Parlament Assambleyasının sədri ilə görüşü zamanı Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirib. Onun sözlərinə görə hər iki ölkənin prezidentləri Ukraynanın şərqində qan tökülməsinin qarşısını almaq üçün danışıqları davam etdirir. Prezident Putin böyük səy göstərir. Bu həmkarı Poroshenko ilə danışıqlar apararaq gərginliyi sonlandırmaq və qan tökülməsini dayandırmaq üçün yollar axtarmağa çalışır. Hər iki prezident humanitar problemlərin həll olunması, dağılmış infrastrukturun bərpa olunması və əlbəttə ki, diplomatik danışıqların başlaması üçün əllərindən gələn edir. ATƏT Parlament Assambleyasının sədri Ilka Kanerva Ukraynanın şərqində gərginliyi azaldılması üçün sərhəddən silah keçirməsinin qarşısını alınmasının vacib olduğunu vurğulayıb. Bu arada Ukrayna Prezidenti Pyotr Poroshenko NATO samiti çərçivəsində Birləşmiş Ştatlar, Böyük Britaniya, Fransa və Almanya liderlərlə görüşüb. Barack Obama, David Cameron, François Hollande və Angela Merkel ilə görüşdə Ukrayna Prezidentinin Rusiya Prezidenti Vladimir Putin ilə apardığı danışıqlar və ölkənin şərqində baş verənlər barədə məlumatlandırdığı deyilir.